aşık olup terki vətən olanın əzəl başdan türk amalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mərifət elmində dolu gərəkdir. Azərbaycan aşıq sənətinin görkəmli nümayəndəsi, qüdrətli söz ustadı Aşıq Ələsgərin anadan olmasının bu il 200 illiyi tamam olur. Bu səbəbdən Prezident İlham Əliyev sənətkarın anadan olmasının 200 illiyinin qeyd edilməsi ilə bağlı sərəncam imzalayıb. Filologiya üzrə elmlər doktoru Professor Məhərrəm Qasımlı bu sərəncam ilə qarşıya böyük vəzifə və öhdəliklərin qoyulduğunu bildirir. Bu məsələlər həm Elmlər Akademiyası səviyyəsində, həm Mədəniyyət Nazirliyi səviyyəsində, həm Təhsil və həm Aşıqlar Birliyi səviyyəsində geniş miqyaslı işlərin ortaya gəlməsini ortaya çıxarır. Çünki həqiqətən Aşıq Ələsgərin 200 illiyindən bağlı silsilə elmi tədqiqatların hazırlanması, elmi nəşrlərin hazırlanması, poetik külliyyatların ortaya gəlməsi, ən müxtəlif audio-video disklərin geniş şəkildə tirajlanması ortadadır. Elmlər Akademiyasında Ədəbiyyat İnstitutu və Aşıqlar Birliyinin birgə nəşrləri artıq ortaya gəlməkdədir. Biz yubileyə qabaqcadan hazırlaşmışıq. Aşıq Ələsgərin dastan rəvayətləri 40 müəllif vərəqi həcmində bizim tərəfimizdən hazırlanıbdır. Daha sonra Aşıq Ələsgərə həsr olunmuş şeirlər toplusu, antologiya, bu da təqribən 40 müəllif vərəqi həcmindədir. O kitab da artıq hazır vəziyyətdədir və Aşıq Ələsgərlə bağlı bir neçə monografik tədqiqatlar da var ki, bunların da nəşr olunması lazımdır. Professor Məhərrəm Qasımlı bildirib ki, bu istiqamətdə tədbirlər təkcə Azərbaycan miqyasında keçirilməməlidir. Onun sözlərinə görə, Aşıq Ələsgər irsinin təbliği istiqamətində tədbirlərin Türkiyə, eləcə də Avropa ölkələri səviyyəsində təşkil olunması olduqca vacibdir. Yaxın gələcəkdə həm külliyyətin, Aşıq Ələsgər külliyyatının yeni sistemlə, yeni tərtibat qaydasından ortaya gəlməsini görəcəksiniz. Həm də ümumiyyətlə Ələsgər irsinin təbliği istiqamətində Bakıda və rayonlarımızda geniş miqyaslı təbliğat işləri gedəcək, belə deyək, elmi dəyərləndirmələr gedəcək və konsert proqramları, saz söz çalçağırları da Ələsgər irsinlə bağlı hamımız gözləyirik. Sonda onu da qeyd eləyək ki, ana dilimizin saflığını, məna potensialını və hüdudsuz ifadə imkanlarını özündə cəmləşdirən Aşıq Ələsgər yaradıcılığının dövlət tərəfindən yüksək qiymətləndirilməsi Prezident İlham Əliyevin Azərbaycan ozan ədəbiyyatına diqqət və qayğısının göstəricisidir. Dürrə Həsənova, Fərid Həşimov, Ramil Əzizli, Elm TV üçün.